Çarpaz ve Mersuan Buat müdafiəsinə və Buat bəy Azərbaycanın qeyrətli oğludur. Yüzlər tələbənin təqaüdünü, yüzlər xəstələri, mənim özümü, o cümlədən, haçı, koçodur demək edəm, haçı. Bura zaman başqa şey gəlibsən, haçı səni gəlir. Fəri, iki, kimdə o, yüzlər tələbənin, sən də o kimlərə, sən nəyə gəlibsən, mən çağırmışam bunu. Bura mən çağırmışam bunu. Sen kimsen bu dakika? Sen kimsin? Ben sağlıklı. Atlamak başka şey. Ben sağlıklı. Başka bir şey. Başka bir şey. Başka bir şey. Başka bir şey. Son damla kalmak için Buat Bey'im azad olmuşsa savaşmak olacak. Sürdüreceğim. Ben Buat Bey dostum, 30 yıl dostumu getirdim. Röyde Abdullah'ya rüşvet ve FETÖ'cü Ermeni'ye gaz veren oğlu 2 milyon yarım saat ve hepsi olunmadı. Gelip içeri, 45 yaşında kalış gel buraya ben içeri bak. Ah sen ben çağırmışsın. Bu ülke ah sen ben çağırmışsın. Bura ve her gün de gel. Bazen hafsata ve bütün Azerbaycan'a biraz da seriyorum. 2020 yıl. Avrupa Çempiyonası FETÖ olacak, 2 oyun olacak burada. Türkiye bütün FETÖ komandasının takımına baykot etmeye lazımdır. Ben Türkçüyüm, ben Türk'üm. Ben Türk'üm bayrağını ona göre kaldırmamışım. Bilmiyorum ki ne var? Ümitelemişim, ne var? Ben mensubu Azerbaycan'a çıkacak, ben ona Türk'üm bayrağı kaldıracağım. Ne var? Abdullah hepsi olmayacak, ona bayrağı kaldıracağım. Üç kat var. Oğlu 2 milyon yarım saat tutuldu. Zabas saat tutulsun, o da tutulmalıdı. Azerbaycan nefti Ermenilere, gazını Ermenilere verir. Ben tamam, tamam. Ah sen bir mekanı için asla kesin. Orada üçteşanlı kavuşları var. Aksan siz çağırmışsınız da davet edersiniz. Ben çağırmıştım. Ben eseriniz anlayayım dedim. Aksan ben çağırmıştım, sözümü dedim. Adınız nerediniz? Erman Türkoğlu, Azerbaycan ve Türk dünyası baş bayrağı Erman Türkoğlu. Azerbaycan Türk ve Türk dünyası baş bayrağı Erman Türkoğlu. Büyük Aksan ben çağırmıştım. Nasıl onlar kimlerdi gelenler? Onlar Rövri Adullah'ın adamları. 45 yazlı kalışları. Ben çağırmıştım ben. Öyle melesi söylediler, demokrasi. Türkiye tarihinde olmayan büyük bir cinayettir. Kim Buat Mersum'a hapsolunması. Çünkü Buat Mersum'a onun Röy Abdullah'a vermiş mahkemeye. 14 milyar 500 milyon atmıştı Buat Bey'e. Onu verdi mahkeme uttu. Ondan sonra Bahadır Aytol vermişti. Diğer Bahadır Aytol verip Belakal mahkemeye. 10 tane gemisi çakılıp burada. Ve gemiye göre onu vermişti. Ne gemisi mahkemeye. Ve Erdoğan'a 5 milyar dolar pul verip bu adam. Pardon o pul. Şimdi Buat Mersum'a hapsolunsun. Ben selam. Tamam. Onu öyle ki ben son damla kalmıyorum. Kalma ki 30 yıllık dostum, canım, canım, kardeşim olup bazı mensubu müdafiyesine kalkacağım, ben kalkacağım. Ve Allah'tan başka kimden korkum yok. Öleceğim her sabah sağlık. Bütün qurumlardan dəstəkləyib bizə kömək eləsinlər, bizim qardaşımızı çıxartsınlar. Bizim üçün bayram bayram deyil. Bizim üçün bayram ilə qara gəlib. Qardı getdi. Mən düyənlərdə canlı efirə zəng eləmişəm, Allah lazım mənim ayaqlarım əsir. Mən ondan görüşən adamam. Mən bilirəm onun fikirləri nədir. O kişi kimi kişidir. Qardı getdi. 100 ildən bir elə bir adam dünyaya gəlir. Bəli? Mən millidir. Bir Azərbaycanlıdır. Simpatiyam var, gedib görüşəcəm. İstanbula getmişəm. Şərait olub gedib bundan görüşmüşəm. Başqa heç nə. Həbsi nə ilə bağlıdır? Həbsi mən nə bilirəm? Məsələ saçır. Şər böyük. Nə oldu? Şər böyük. Mən bu gün bax Trampa da məktub yazmışam. Erdoğan da yazmışam. Cənab prezident İlham Əliyev yazmışam. Mehriban xanıma da yazmışam. Bütün dünya liderlərinə mən məktub yazmışam. Mən onlardan cavab gözləyirəm. Bəli. Mən birinci Azərbaycanlım, ikincisi o bölgədənəm. Bəli. Masaldaram. Masaldaram. Elbini sahib siyasətçidir. Elbini sahib siyasətçidir. Biz siyasətçidir. Kömək eləmək. Azərbaycan xalqına mübariz mənsubu dəfələrlə müğənnilərimizin xəstələrini
Hamısına o yardım edeyim. Neçə tələbələrimizi bu dəqiqə oxutdurur. Nəyə görə? Niyə görə Azərbaycan xalqı mübariz məhsulunun həbsinə göz yummalıdır? Nəyə görə? Azad edin mübarizi, azad edin. Biz bir mübarizi itirdik. İkinci mübarizi itməməli. Əlbəttə azad edin. Türkiyə mübarizi mübarizi azad edin. Türkiyə mübarizi azad edin. Türkiyə mübarizi azad edin. Türkiyə mübarizi azad edin. Mən Azərbaycanın vətənpərvər, qeyrətli, şərəfli oğulların üçün bunu böhtan şərt böhtan keçin. Yardımcısı, onun müdafiətçisi, onun bütün ustalarına köməkçisi olub. Eyni zamanda Azərbaycan xalqı, Azərbaycan xalqı daim mübariz mənsubluğundan fəxr edir. Ona görə ki, təkcə o dövləti yox, eyni zamanda xalqımızı da müdafiə edib və onun daim yardımcı olmaqda da davam edəcəkdir. Və siz də xahiş edirəm ki, bizlərə biraz imkan verin ki, bunu yerinə yetirək. Bu sizin də, bizim də bir vətəndaş kimi, bir dövləti sevən kimi, biz özümüz dövləti sevən insanlarıq. Əməliyyat olun. Dövlətin müdafiəsi. Nə suyun kimdə yemək? Kağızınızı qəbul elədilər içəridə, səfirlikdə. Kağızınızı da götürdülər, bir nəfər şəxsi də qəbul elədilər. Da bundan artıq nə istəyir? Azadlığa çıxsın, başqa bir şey istəmir. Yəni, bəyanat verilib. Bəli, onlardan iki nəfər şəxsi səfirlik qəbul elədilər. Bəyanatını da götürdülər. Çox gözəl, çox gözəl. Baxacaqlar da nəticəsi var. Biz hamımız, sizli bizli. Sizin üçün çox şeylər edilir. Biz istəyirik ki, Kəlli, 85 çocuğum. Sakit şəkildə səfirlikdən biri çıxsın, bir qəşər nümayəndəsi çıxsın, bir üstün nümayəndə. Gəlsin bizə, məlumat versin ki, budur, biz bir şey istəmirik. Gələdik qardaşlar. Bir nəfər sizdən yaxınlaşdı, bəyanat verdilər. Cənab səfirə sözümüz çatdı, yazılı şəkildə, imzalı şəkildə. Biz siyasiləşdirməyək, başqa bir şey istəmirik. Polis əməkdaşlarda kifayət qədər qarar. Mən də sizə izah edirəm ki, biz burada Türkiyə dövlətini səfirin mühafizə edirik. Bir nəfər bəyanat gücü verdi. Siz bizim polisimizsiniz. Bəli. Siz bizi xalqı, necə deyirlər, qorumaqla mükəlləfsiniz. Biz də sizə, bəli, bir polis kimi güvənməliyik ki, bizim polisimiz bizi qoruyur. Bəli, polis həmçəsi qoruyur. Biz istəyirik ki, polis bizim üçün şərait yaradır. Yaratmışsınız ya, çox sağ olun. Allah razı olsun. Bəli, verir. Bəli, şəxsən mən yazmışam. Çox sağ olun, Allah razı olsun. Biz də bunu istəyirik. Heç bir problem yox. Çox sağ olun. Çox sağ olun. Çıxın, geçin. Allah razı olsun. Çox sağ olun, işıqlandım. Kəmək orada çıxın, ərəsiz. Geçin, yoldaşlar. Hamısı bir tərəfə, aslanaq qaç diqamət. Bəli, mən yazmışam, qardaş. Yazmışam. Sənlə gəlir. İnşallah yəqin ki, bunun cavabını verəcək. Biz də biləcəyik. Əgər bizə qanunələyici bir şey olmayacaqsa, onda biz başqa görə. Yəni, Azərbaycan Respublikasının, deyirlər, Bakı şəhərinin baş icra hakimiyyəti var. İcra hakimiyyətindən icazə istəyəcəyik burada miting keçirmək üçün. Nə miting keçirmək? Ümumiyyətlə, nə? Sənin miting keçirmək qeyri qanunudur. Gəlin.
aksiya geçirmeye, yani etirazımızı bildirme səfirin qabağında. Etirazımız var yoxdur. Dediniz bəyəmlər mən deyirəm içəri. Yox, deyirəm əgər bizim bakıda yer yoxdur. Qanunsuz aksiya keçirməyə icazə verir. Qanunsuz demirəm. Gedə bilər. Ona biz belə bilər. Başqa bir şey deyir. Başqa bir şey deyir. Keç, keç, keç. Köməklə çıxart deyirəm hamısı. Gəlin, gəlin, gəlin. Bildim də düz. Bildim də. Başa düşdük. Başınıza deyirəm. Başa düşdük xanım. Başa düşdük. Gəlin keçin. Gəlin keçin. Deyirəm çıxardın hamısını qabağa. Gəlin, hər şey qaydasındadır. Keçin, keçin. Barizə azadlıq. Yazılı şəkildə verilib. Verilib, bəli, qəbul eliblər vasitəlamda. Bu yoldaşla bir yerdə yarıya qədər getdim. Bir nəfəri buraxırdılar deyə. Mən geri qayıtdım. Həmin adam o yazılı şəkildə bəyanatı verib içəri. Ehtiyac yoxdur. Gəlin getdik. Mübarizamızın qardaşı. Xanım, mən Sıravi vətəndaşam. Sıravi Azərbaycan vətəndaşı. Ruzmanov Bahadır Balabəy oğlu. Təşkilatçısınız? Heç bir təşkilatçılıq yoxdur. O zaman niyə cəmaata əmir verirsiniz? Mən əmir vermirəm, Allah eləməsin. Mən xahiş edirəm ki, əgər biz istədiyimizə nail olduqsa, cənab səfir yazılı şəkildə həmən o... Qəbul elədi sizi? Məni qəbul elədi. Bir nəfərə icazə verdi. Elədi qəbul, o bir nəfər kim idi? Bir nəfəri qəbul etdi. Bəli, həmən bir nəfər getdi. Ha, xəbər verin də, informasiya verin. Həmən bir nəfər yazılı bəyannaməni verdi içəriyə. Yazını verdi. Ay bəy. Mən burada, o orada, təbii ki, içəridə özünə bir, kiməsə verməlidir də bir nümayəndəyə, kimə verməlidir başqa? Və qutardı, getdi. Bunu artıq böyütməyi, başqa bir şey yoxdur. Yox, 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 Prezidenti də bu məsələyə diqqət yetirməlidir və Türkiyə məsələsinin Türkiyə dövlətinin başçısına mən bütün analar adından, qazi qadınlar adından, qazilər adından müraciət edirəm və deyirəm ki, Mübariz Məsimovun işinin araşdırılmasını öz nəzarətinə götürsün və ədalət bərpa olunsun. Mən inanmıram o adam hansısa bir pis əməlin sahibi olur. Yaxşı, inşallah, sağ ol. Bu yüzdən keçin. Bu yüzdən zəhmət olmasın. Keç. Ara gəlmişsiniz, ona keçin. Çün yəni bu. Bəyanat verildi, küçədə çıxın gedin. Götür, çıxart hamısı. Keçin. Neyse bize bir alava bir şey görsen gelin müdahale edelim. Biz sizden razıyız. Hiç ne demek istiyorsun? İmza atılır. Yakınlaşın orada. Biz söhbet ederiz. Bizim bir başka bir şey yok. Gelin imza alalım. Gelin kardeşler gelin. Avtobus dayanacağına doğru yöneldim. Yaxşıdır, indi bəyanatda verəcəm, siz gedin. Şəkət. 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 Şə
qəbula getdi. Bu yazılan etiraz bəyanatı yoxdur. Onu çatdırdım şeyə, qəbul şöbəsinə. Biz verəcəklər içəri. Siz 400, ne? 444 70. Kitaba vurdular onu yoxsa yox? Qəbul edilər orada. Yox, qəbul edilər başqa şeydir. Kitaba vurdular yoxsa yox? Vallahi da bilmədim onu kitaba vurdular yoxsa yox. Kitaba vurulmalıdır da. Belə faylda. Polisə ərizə verəm, mən faylı. Polisə şikayət ərizəsi versən. O ərizəni cırıb atsa da bilərlər, səndən qəbul edir. Gedib soruşum görüm kitaba vurdular yoxsa yox. Soruşum deyəndə bax, bəs əgər aparırsınız. Onsuz da ikinci yazılır da, ikinci aparırsınız. Olmaz ki bizdən biri getsin. İkinci də yazılır. Siz də yazın. İkinci yazılır, icazə alaq, qayıdıb sivil qayda siz aparırsınız. Yaxşı. İkinci yazılır, icazə alaq. Hər birisinə mübariz Mənsumovun azadlığını tələb eləməyə çıxmışıq. Sən də cəhəllə. Biz gəlib yerə sən yata. Bəli. Biz gəlib qardaş qalaq biz burada. Çıxmayaq biz burada. Biz getdilər, hamı bir-birisində çıxıb gedirlər. Ay qızım, ay başına dönüm. Vallahi o 90-cı ildəki gənclərimiz, insanlarımız yox idi. Qorxu nədir bilmədik. İmperiya qalib gələn Azərbaycan bir vətəndaşımızdan ötəri gəlmişik. Hamı qaçdı siz demişkən, qaçdı getdi. O, ona da bizdən idi. İmza, telegramalar qutardı. Ehtibar Məmmədov. Hə, ondan ötəri biz çıxdıq, camahat, uşaqlar, gənclər. Biz adamlar səhər saxlamırlar, bunlar adamı. Yox, Türkiyədə tutulur, ona biz etirazı deyil. Sən özü yandırsan bura, ki, qutarsın bitsin, hər şey qutarsın bitsin. Ya vətəndaşı başqa edir. Bula da mən, bax da bu, mən bunlar bir söz deyə bilmirəm. Bula da kiməsə, nə deyir, tabi edilir. Amma bir haqla olardı, niyə edir? Bax, bu sadə vətəndaş, nəsə bir hərəkət edir. Bizdən çoxdurlar, töküblər bura. Hamı internetdə özünü öldürürdü ki, biz bugün mübarizə dəstək olacaq. Hə, yoxdur. Sadə dəstək, başqa bir şeylər eləyən yoxdur axı bura nəsə biz ajantaj yaradırlar. Siz ajantaj yaradır, polislər ajantaj yaradır burada, heç bir şeylər. Öz etirazım bilindir. Bu Türk vətəndaşı görsün ki, niyə belə eləyirlər? Birinin milçəni bilib bir şey eləyəndə itinə. Qırğın çıxadı başqa dövlət. Bizim bu mübariz kimi oğlumuzu başıma oydu, oyun gətiriblər. Bu lazım olanda hamı mübarizə müraciət edir. Yardım istəyirsən. Vallahi Allah haqqı eləməmişəm. İstəmirəm amma tutulan gündən yuxu getmir gözümə. Niyə tutulmalıdır? Biz də, vallahi biz də. Hamımız, nə bayramı, hansı günümüz eləyədi? Bir nəfəri qutara bilmirik. Bu dövlət səviyyədə. Heç olmaya prezident şey müraciət eləsin Erdoğana. Gündə düşüb qalıb, gəldi fıçıbı danışdı. Tutdu basıb damaq. Liyaqətimizə, namusumuza, qeyrətimizə toxunmaq kimi bir şeydir. Siz hamınız bilirsiniz ki, o bütün Azərbaycanın dayağıdır, arxasıdır. Bütün evsiz insanlara evlidir. Bay xanım, siz bəxtiyiniz başa düşdükdə siz. 85-50, 85-44-də. Gəlin, keçin. Köç, köç. Davay dağılır. Çıxar. Gəlin, gəlin. Davay keçirəm ki, çıxar. Gəlin, sağ ol. Körtəşi qırılay. Başla çəkməyə, başla çəkməyə. Başla adi çəkməyə, adi çəkməyə. Sıx oradan adi çəkməyə. Adi çəkilişə başla. Keçin, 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 keçin. Kesin Gelin çizim, geçtim sen ben.
Kimse götürdü. Görmedim ben ne bileyim. Yok o telefonu götürdüler. Yok o götürdüler de götürdüler. Ben gördüm. Sevmiş ama. Ama sağ olun. Ne cıcıkla başka şu. Telefonu kim götürdü? Yok o götürdüler gözüm yok. Mende var kadı baba. Var çok. Bir daha yeteyim azal telefonu be. Boş boş danışma. Bir daha yeteyim azal telefonu be. Bırma. Bırak ki. Verin bunu telefonu. Telefonu verin be. Teyvaza bunlar niye seçtin ha? Yok şey yok. Kes. Telefonu verin. Telefonu götürün abi bizi. Oğlum atın abi. Telefonu verin. Bu telefonu kimlerdi? Zaten o kimlerdi? Ayy be. Al
sen niye dedin? Sen o niye dedin? Bak sabah sözüm. Sabah sözüm de hırsan aldıkla bana. Buraya değmadıma dersem sen polislerin kuduramışı. Kuduramışı polislerin. Ne oldu? Sözüm tabaklarını bırak kanamaya. Kudurup sen polislerin buraya. Sen polislerin kudurup. Nazirliğin kabağına teybol. Dönersiniz. Şimdi gelin bir takışacağız Nazlı Kavan'a. Orası ayıp bir hayata yapıldan cevap verersiniz. Dönersiniz. Şu, biz geliriz ona. Nazlı Kavan'a. Jurnalistler Nazlı Kavan'a. Şu. Tamam. Abi açalım. Ne diyeyim oğlum be? Atın. Şu an var bir kal orada. Sen de telefonu abla. Yok.